İkinci Qarabağ müharibəsində şəhid olmuş hərbi qulluqçuların ailələri Yasamal rayon icra hakimiyyətinin önündəki yolu bugün bağlayıb. Buna səbəb kimi 20-yə yaxın şəhidin Qaradağ rayonunda yerləşən məzarlıqda dəfn edilməsi, həmçinin məzarları su basmasıdır. Sakinlər 3 aydır Yasamal rayon icra hakimiyyətinin başına müraciət etmələrinə baxmayaraq problemlərə həll olunmur. Görsün. Yaşı tamam olmadı uşağın. Orada nazirlerin oğlu maşınlara minib fərəklə bayraq vurduydular ki biz qələbə çalmışız. Düz çalmadınız qələbəni, qələbəni şəhidlər çaldı. İndi düşün dəstək olunda şəhidlərə. Siqnal basırlar elə bir ki sənə deyirsən 18 yaşlı şəhidsin deyir subaylıq kağızı gətir. Bu nə yatdı ki nə də yuxu görsün. İmkan verdiniz ki, bir evlensinler, gözler yaşın, aile kursunlar. Siz siyahlı aile kağızı getirin. Bana deyin, gel de ölüm kağızı getirin. 18 yaşında uşağısın. Ben o 25... Geçin bizim uşağımda artık değil. Ay oğlum, ben öyle bir oğlan doğru. O yasamalın zira başı çıkmıyor. Kafeye etirazlar. Bir həmin siqnalları indi verir. Alın bayraqlarınızı, gəlin qoşulun bizə. Başında oturup baxmıyor. Gece saat 3-də çıxdı hər yerə. Sənin bayraqlarınızı gəlin. Bütün gəlin qoşulun da bir zaman siqnallayır orada. Siqnallar. Maşında siqnallar bir şey getirdi. Bunu kef elirdi. İndi gəlin düşünki görək. Elə bir şeydir. Onda bayrağa o başında kurladı. Bizə bizə təşə gedirək. Olan sırasına kaldı. Qəfin olduk. Cəfəri. İndi siqnal basırlar. Nə siqnal basırsan? Kim elir? Şəhid hamının şəhididir. İndi bir dənə süt. Garantini saymırız onu. Saat 9-u saymırsa bir də çıxıb bayraq şeylidir. Eriyirdir. Sizdə şey istəmirik. Şəhidlərimizin içindən su çıxır. Şəhidlərimizi çıxardın, layiq olan yerə dəfn edin. Başqa heç bir şey istəmirik. İnsafınız olsun. Ürəyimizdə biraz insaf olsun. İnsan sevgisi olsun. Çörpüm adasız qalıb. Azərbaycanın insafı iyi olmayıb olmayacaq.